Azərbaycanda bugün koronavirus infeksiyasına 144 yeni yoluxma faktı qeyd alınıb, 147 nəfər isə müalicə olunaraq sağalıb və evə buraxılıb. Axar.az xəbər verir ki, bu barədə Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb. Son sutkada 2 nəfər COVID-19-dan vəfat edib. İndiyədək ölkədə ümumilikdə 232.973 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 227.619 nəfər müalicə olunaraq sağalıb, 3.195 nəfər vəfat edib. Hazırda 2159 aktiv xəstə sayı var. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 7215, bu günə qədər isə ümumilikdə 2.535.825 test icra olunub. Rusiya hakimiyyəti müxalifətin mətbuat orqanlarının fəaliyyətini dayandırmır və öz vətəndaşlarına qarşı sanksiya tətbiq etmir. Bu səbəbdən Moskva və Kiyevin siyasəti arasında müqayisə aparmaq axmaqlıqdır. Konkret nöqtəz xəbər verir ki, bunu Kremlin mətbuat xidmətinin rəhbəri Dmitri Peskov bildirib. Arada iki böyük fərq olduğunu deyən Peskov, Rusiyadakı aksiyalarda Ukraynadakı müxalifətə edilən zülümlə eyni nümunələri görmədiyini vurğulayıb. Rusiyada heç kim medianı bağlamır. Son dərəcə müxalif düşüncəli media Rusiyada işini davam etdirir və heç kim onları bir gecədə dayandırmır. Buna görə də burada hər hansı bir müqayisə aparmaq axmaqlıqdır. Mənə deyirlər, xarici şirkətlər sənin başına keçəcəklər. Kobud ifadəyə görə üzr istəyirəm. Yeni Sabah nöqtəz xəbər verir ki, bunu Milli Məclisin deputatı Tahir Kərimli deyib. Azərbaycanın neftindən, qazından faydalanan beynəlxalq şirkətlər var. Sərbəst şəkildə fəaliyyət göstərirlər. Onların vergi siyasəti kimə bəllidir? Milli Məclisdə Başnazir Əli Əsədova, Maliyyə Naziri Samir Şərifova müraciət edərək şəffaflıq tələb etdim. Deputat kimi bilmək istəyirəm. Bu məsələni 2 il əvvəldə qaldırmışam. Desinlər görək bizə nə qədər vergi verirlər. Necə olur heç nəyi olmayan insandan vergi tələb edirik, bu boyda şirkətlərdən tələb etmirik. Bir neçə il öncə ölkə prezidentinin BP şirkəti ilə danışıqlarını xatırlayırsınız. Ortada 8 milyard dollarlıq məsələ vardı. Prezident həmin vaxt hirslənmişdi. Tahir Kərimli qeyd edib. Paşinyanın yaxın aylarda devriləcəyi ehtimalını yüksək qiymətləndirmirəm. Kremldə Paşinyanın indiki mərhələdə devrilməsini istəmir. Çünki Paşinyan Moskvanın vasitəçiliyi ilə imzalanan 10 noyabr və 11 yanvar bəyanatlarını həyata keçirməlidir. Axar.az xəbər verir ki, bu sözləri politoloq İrəvandakı mitinqlərin nəticəsini şərh edən Elxan Şahinoğlu deyib. O bildirib ki, Paşinyanın içərdən devrilməsi ehtimalı diqqətdən qaçırılmamalıdır. Ermənistan müxalifəti bu gün də başnazir Nikol Paşinyana qarşı uğursuz cəhd etdi və mitinqlərin gələn həftə davam edəcəyinə qərar verdi. Mitinqdə çıxış edənlər müəssisələri tətilə, ordu və polisi isə qiyama çağırdılar. Əlbəttə, Paşinyan var gücü ilə bunun qarşısını almağa çalışacaq. Ancaq müxalifətdə hakimiyyəti içərdən dağıtmaq üçün fəaliyyətini ara verməyəcək. Politoloq Ermənistanda baş verə biləcək mümkün çevrilişin və xaosun Qarabağdakı vəziyyətə təsiri barədə bildirib. Müxalifət liderləri açıq deyirlər ki, Paşinyanı devirsələr belə 10 noyabr bəyanatından kənara çıxa bilməyəcəklər. Ancaq müxalifət liderləri eyni sözləri 11 yanvar Moskva razılaşmasına aid etmirlər. Yəni müxalifət təmsilçiləri regional əməkdaşlığın və kommunikasiya xətlərinin açılışının əleyhinədirlər. Bu isə Azərbaycan və Türkiyə ilə yanaşı Rusiyanın da maraqlarına ziddir. Demək, əgər müxalifət və ya ordu içərisindən hansısa qüvvə Paşinyanı devirərsə, yeni durum formalaşacaq. Bundan çəkinmək lazım deyil. Əksinə manevr imkanlarımız genişlənəcək və Qarabağda yarımçıq qalan işlərimizi sonlandıra biləcəyik. Rusiya Prezidenti Vladimir Putin də 10 noyabrdan bir neçə gün sonraki müsahibəsində qeyd etmişdi ki, Ermənistan razılaşmalardan imtina edərsə ağır nəticəli üzləşməli olacaq. Ona görə də bizim Ermənistanda zorakı hakimiyyət dəyişikliyi ilə bağlı ssenarimiz olmalıdır. Rusiya məhkəməsi bloger Aleksey Navalny'nin Böyük Vətən müharibəsi veteranına böhtan atmaqda günahkar hesab edir. Redaktor.az xəbər verir ki, bu barədə qərarı məhkəmənin hakimi elan edib. Navalny Rusiya Federasiyası Cinayət Məcəlləsinin 128.1-ci maddəsi böhtan atma ilə cinayət törədib deyə hakim Vera Akimova bildirib. Sonra məhkəmə hökm oxunub. Prokurorluq məhkəmədə Navalny'nin 950 min rubl cərimə cəzasına məhkum edilməsini istəsə də, məhkəmə bu məbləği 850 min rubl təyin edib. Dövlət ittihamına görə 2 iyun 2020-ci ildə Navalny sosial şəbəkələrdə Böyük Vətən müharibəsi veteranı İqnat Artemenko'nun Rusiya konstitusiyasına dəyişikliklərlə dəstəklədiyi bir video yayıb və videonun altında bilə-bilə yalançı veteranın şərəf və ləyaqətini alçaldan, nüfuzuna xələl gətirən şərhlər yazıb.
Əldə etdiyimiz məlumata görə müharibə bitdikdən sonra Aray Kartunyanın qərarı ilə bir sıra şəxslər hərbi silahlarla mükafatlandırılıb. Axar.az xəbər verir ki, bu barədə Ermənistanda nəşr olunan Hraparak qəzeti məlumat yayıb. Nəşr Qarabağdakı separatçıların başçısına bu təlimatın Ermənistan baş naziri Nikol Paşinyan tərəfindən verildiyini yazıb. Mükafat alanlar arasında çox maraqlı adlar var. Məsələn, mafiya lideri hesab edilən Artur Qazaryan, Ermənistan Respublikacı Partiyasından keçmiş deputat, Jermuk qrupun qurucusu Aşot Arsenyan və başqaları. Mükafat alanların siyasi olduqca genişdir, təxminən 100-ə çatır. Rusiya sülh məramları özlərini Dağlı Qarabağda sülh məramlı kimi aparmırlar. Ermənilərin mövqelərini müdafiə edirlər. Yeni Sabah.az xəbər verir ki, bu fikirləri açıqlamasında Milli Məclisin deputatı Vahid Əhmədov deyib. Millət vəkili Dağlı Qarabağda erməni hərbi birləşmələrinin tam çıxarılmadığını və bunun ciddi məsələ olduğunu qeyd edib. Hətta fikir versəniz, işğal altında qalan ərazilər Xankəndi, Xocavənd, Xocalı və o cümlədən Ağdərədə faktik olaraq erməni hərbi birləşmələri tamam çıxarılmayıblar. Bu barədə müəyyən məlumatlar var ki, dövlətimiz israrla tələb edir ki, erməni silahlı birləşmələr oradan çıxarılmalıdır. Amma sülh məramlar faktiki olaraq ermənilərə kömək edirlər. Hətta mən deyərdim, onların Ermənistandan Xankəndinə, həmin ərazilərə köçürülməsinə yardım edirlər. Yəni, bu çox ciddi məsələdir. Vahid Əhmədov Prezident İlham Əliyevin bu məsələ ilə bağlı ciddi məşğul olduğunu vurğulayıb. Fikir versəniz, Prezident İlham Əliyev öz iradını da Rusiyanın dövlət başçısına bildirib. Amma hesab edirəm ki, hələlik indiki vəziyyət Azərbaycanın xeyrinə deyil. Belə davam edərsə, Rusiya sülh məramları orada uzun müddətə məskunlaşa bilər. Bu isə bizim ərazi bütövlüyümüz üçün bir təhdiddir. Ona görə də ilk növbədə çalışmaq lazımdır ki, Rusiya sülh məramlarının əvvəl status bilinsin, yəni hansı statusla ora daxil olublar. İkincisi, o sülh məramların Dağlıq Qarabağa daxil olması Azərbaycanda hansısa ciddi sənədlə, o cümlədən Milli Məclis tərəfindən təsdiq edilməyib. Rusiya sülh məramlarının ora daxil olunmasına icazə verməmişik, yəni istənilən vaxt Azərbaycan dövləti qərar çıxardaraq onları oradan çıxara bilər. Bu məsələ haqqında müəyyən yazılar gedir. Müəyyən iradlar səsləndirilir. Mən inanmıram ki, Azərbaycan dövlətinin dövlət başçısı İlham Əliyev bu məsələ ilə məşğul olmasın. O ciddi məşğuldur və çalışır ki, qısa müddətdə həmin ərazilərdə bizim dövlət bayrağımız dalğalansın. Orada Azərbaycanın milli valyutası istifadə olunsun. Azərbaycan bankları fəaliyyət göstərsin. O cümlədən həmin prezidentin xüsusi nümayəndəsi fəaliyyət göstərsin. Sülh məramlı adı ilə girib Dağlıq Qarabağda başqa işlərlə məşğul olurlar. Əraziyə 50 mindən çox erməni köçürülüb. Amma hələ bir nəfər Azərbaycanlı köçürülməyib. O vaxt mən dedim ki, biz ilk növbədə Azərbaycanların köçürülməsinə çalışmalıyıq. Daha sonra ermənilər köçürülməlidir. Çox təəssüf ki, bu baş vermədi. Yəqin ki, o ərazilərə də xüsusi nümayəndə təyin edilməlidir ki, biz yavaş-yavaş ərazi bütövlüyümüzü təmin edək. İndi ora 50 mindən çox erməni gəlib. Onlar kimlərdir? Kimlərdən ibarətdir? Köçürülənlərin tərkibində o insanlar kimdir? Biz Laçın dəhlizinə müdaxilə edə bilmirik. Niyə Laçın dəhlizində bizim sərhəd qoşunları olmasın? Niyə gömrük xidməti olmasın? Çünki orada yoxlamalardan keçməlidirlər. Yəni bu vaxta kimi çox yumşaqlıq göstərmişik. Onlar da bundan istifadə edərək orada istədiklərini edirlər. Bu çox ciddi məsələ olduğundan dövlətimizin, hökumətimizin, o cümlədən Milli Məclisin mütləq nəzarətində olmalıdır ki, qısa zamanda bu məsələni müsbət yöndə həll edək. Fikir verirsinizsə, Türkiyədə bu məsələ ilə əlaqədar müəyyən narahatlıqlar var. Diqqət yetirirəm, Azərbaycanın özündə də bununla bağlı narahatlıqlar var. Ərazi bütövlüyümüzü tam bərpa etmək üçün bu məsələləri həll etməliyik. Ondan sonra digər məsələlərə baxıla bilər. Ermənilər o ərazilərdə yaşamaq istəyirlərsə, Azərbaycan vətəndaşlığını qəbul edib yaşamalıdırlar. Azərbaycan qanunlarına da riayət etməlidirlər deyə deputat qeyd edib. Rusiyanın nüfuzlu Kommersant qəzeti Qarabağdakı müharibədən sonrakı vəziyyətlə bağlı məqalə dərc edib. Bildirilir ki, Xankəndində 2 həftədir orduya çağırış başlayıb, amma bunun məqsədini hazırki şəraitdə anlamaq asan deyil. Kommersantın Xankəndindəki mənbələrinə görə orduya çağırış qarışıq sistemlə aparılır. Çağırışçılardan əlavə olaraq müqaviləli əskərlər də orduya aktiv şəkildə cəlb edilir. Artsaq müdafiə ordusu adlandırdıqları silahlı qüvvələrə çağırışın gedişi ilə bağlı heç bir məlumat verilmir. Əvvəl hərbiyə çağırış 18 yaşdan yuxarı kişilər üçün 2 il müddətinə məcburi idi. Silahlı qüvvələrin əsas hissəsinə çağırışçılar ibarət idi. Müqaviləli əskərlərin sayı isə çox az idi. Eyni zamanda erməni qoşunları Azərbaycan qoşunları ilə təmas xəttində açıq şəkildə yerləşdirilmişdi. Ermənistan çağırışçıları püşkatma yolu ilə Qarabağda xidmət etmək üçün yollayırdı.
2020-ci il müharibəsindən sonra Ermənistan öz çağırışçılarını Qarabağa göndərilməyəcəyini bildirib. Lakin Dağlıq Qarabağ Respublikası rəhbərliyi bu məlumatları şərh etməyə tələsmir. Qeyd olunur ki, bölgənin taliyini dəyişdirən müharibədən sonra Azərbaycan vaxtilə işğal olunmuş böyük ərazilərdə nəzarətini bərpa edib. Xankəndindəki yetkililər həm ordunun, həm də Xarici İşlər Nazirliyi də daxil olmaqla bəzi qondarma strukturlarının tamamilə ləğv ediləcəyi barədə iddiaların doğru olmadığını deyirlər. Dağlıq Qarabağ Respublikasının Təhlükəsizlik Şurasının katibi Vitali Balasyanın isə ordunu daha peşəkar vəziyyətə gətirərək gücləndirəcəklərini iddia edir. Xarici İşlər Nazirliyinin rəhbəri David Babayan isə Qolos Armeniyaya müsahibəsində itirilmiş ərazilərin qaytarılması xülyasından danışıb. Artsaq ərazilərin işğalından çıxarılması xarici siyasətimizin əsas istiqamətlərindən biridir. Amma bunun nə vaxt və necə baş verəcəyini bilmirəm. Aray Kartunyanın qanunsuz rejimin mətbuat katibi Lusini Avanesyan Kommersanta açıqlamasında ordudakı islahatlardan danışıb. Dəyişikliklərdən sonra əvvəlki kimi Rusiya Federasiyasının sülh məramlı qüvvələri ilə birlikdə Artsaxın təhlükəsizliyini təmin edəcək öz silahlı qüvvələrinə sahib olacağıq deyib. Kommersantın Xankəndindəki mənbələrinin dediklərindən isə belə məlum olur ki, müharibə nəticəsində darmadağın olmuş erməni ordusunun sonrakı taliyi barədə qərar yoxdur. Ümumilikdə təhlükəsizliyi Rus sülh məramları təmin edir. Erməni hərbi ekspert Karim Batrasyan da deyib ki, ordu yaratmaq mümkün deyil. Müxtəlif adlar və vəzifələr qorunub saxlanıla bilər, amma ordu adında heç nə olmayacaq. Ən yaxşı halda daxili və ya sərhəd qoşunları kimi bir struktur ola bilər deyə o bildirib. İrəvan Qafqaz İnstitutunun direktoru politolog Aleksandr İskəndəryan Qarabağ indi əhali baxımından Cənubi Osetiyadan da kiçikdir deyib. Rusiya sülh məramları orduya çağırışla bağlı münasibət bildirməyiblər. Azərbaycan Xarici İşlər Nazirliyi Kommersantın orduya çağırış və Rusiya sülh məramlarının bu məsələdə hərəkətsizliyi ilə bağlı heç bir suala cavablandırmayıb.